14 noyabr Ümumdünya Şəkərli Diabet günüdür. Günün qeyd edilməsində əsas məqsəd şəkərli diabetlə bağlı fərqindəliyin artırılmasıdır. Şəkərli diabet metabolik bir xəstəlikdir, xronik bir xəstəlikdir. Qanda şəkərin yüksəlməsi ilə özünü büruzə verir. Ya insülin çatışmazlığı olur, ya da ki, insülinə qarşı periferik toxumalarda dirənc əmələ gəlir. Bu səbəblə şəkərli diabet yarana bilir. Şəkərli diabetin yaranmasına risk faktorları olduqca çox sayılıdır. Bu risk faktorlarından bəziləri bizim müdaxilə edə bilməyəcəyimiz faktorlardır. Genetik mirasımız olsun, hansı etnik qrupa daxil olmağımız olsun, bunlar biz müdaxilə edə bilmirik. Lakin bəzi amillər vardır ki, biz onlara müdaxilə edib, onları nəzarətimiz altında saxlayıb, şəkərli diabetin yaranmasını gecikdirə bilərik, yaranmasının qarşısını ala bilərik və yaxud artıq şəkərli diabet yaranıbsa, onun gedişatını yüngülləşdirə bilərik, uzaq ağırlaşmalarının qarşısını ala bilərik. Bütün bu amilləri sağlam həyat tərzi başlığı altında biz birləşdirə bilərik. Bunlara nə daxildir? Sağlam qidalanma, balanslaşdırılmış şəkildə mədə-altında vəzimizi yormayan qidalanma bura daxildir. Digər tərəfdən texnologiyanın olduqca inkişafı ilə bağlı olaraq fiziki aktivliyimiz azalıbdır. Fiziki aktivliyimizi artırmaq, stres faktorlarından uzaq olmaq, yuxu rejimimizi, istirahət rejimimizi balanslaşdırılmış şəkildə təşkil etmək. Bunlar hamısı sadə görünsə də mühüm faktorlardır. Sağlam qalın.